Ağlama Sevdam poemasından 6-cı fəsil. Acı xəbər. Dağlarda gedirdi ağır döyüşlər. Oğullar qızmışdı, nərə dönmüşdü. Ölümün üzünə dik baxırdılar, hərəsi bir igid ərə dönmüşdü. Dağlarda gedirdi ağır döyüşlər. İgidlər düşmənə vermirdi aman. Köksünü tanklara eyləyib sipər, hamının qeydinə qalırdı mehman. Dağlarda gedirdi ağır döyüşlər. Yolları almışdı çiskinli duman, çıxarıb dəstəni mühasirədən, 3 dostla geriyə dönmədi mehman. Dağlarda gedirdi ağır döyüşlər. Evinə qayıdıb yetənlər oldu, amma ki bir daha dönməyib geri. Dağlarda, daşlarda itənlər oldu. Atışma kəsmirdi axşamdan bəri. Alov bürümüşdü bütün şəhəri. Güllələr yağış tək göydən tökürdü. Qəflətən ev-eşik yerə çökürdü. Heykələ dönmüşdü qaralmış üzlər. Bəzən hədəqədən çıxırdı gözlər. Yaşamaq olduqca çətinləşirdi. İnsanlar bərkiyib mətinləşirdi. Ağdamda döyüşür, ara vermirdi. Toplar, avtomatlar heç səngimirdi. Yaman çoxalmışdı axın kəndlərə. Ehtiyac çox idi yaxın kəndlərə. Kənddə yerləşdirib qızı gəlini geriyə dönürdü igidlərimiz. Ağdam qorunurdu qan bahasına, neçə min saydaydı şəhidlərimiz. Qara bulut kimi dolmuşdu Çingiz. Dünəndən bəri də yata bilmirdi. Çırtmayla vursaydın qanı damardı. Sözün necə desin tapa bilmirdi. Sevdə olanları duyub Çingizə, danış da, nə olub, hara gedirsən? Yaman narahatsan, fikir edirsən. Tökmüsən qaşqaba axşamdan bəri, deyə də biz də bilək bu dərdi sərik. Çingiz istəsə də ovutsun onu. Duyduğun duymuşdu bizim sevdamız, qardaş, danış görüm nə olub axı. Nə olar, sən Allah, sıxma qəlbimi, danış. Deyirlər Camal kişinin oğlu, hə, itkin düşübdü. Mehman, yox, Səməddir deyər. Qızı yayındırmaq istədi biraz. Düşündü qəflətən, demək də olmaz. Sevdasa əzəldən duymuşdu bunu. Nədənsə çox ağır görürdü sonu. Gizlincə düşünür, için yeyirdi. Bu nədir ağlıma gəlir deyirdi. İndi də belə ağlına gələnlər başına gəldi. Keçməsin ağlından başqa bir insan. Ay qardaş, mehmandı, bilirəm, mehman. Özünü əl al, tapılar yəqin. Düz 32 il gözlədi sevda. Gedib döymədiyi qapı qalmadı. Nə qədər axtarıb gəzsə də onu. Mehmandan bir yaşı xəbər almadı. Mehmandan bir yaşı xəbər almadı.